Görkəmli Azərbaycan bəstəkarı Qara Qarayev 5 fevral 1918-ci ildə Bakı şəhərində anadan olub. 8 yaşında musiqi məktəbinə qəbul edilən Qara 1930-cu ildə Azərbaycan Dövlət Konservatoriyası yanında musiqi texnikumunda fortepiano, Azərbaycan Dövlət Konservatoriyasında bəstəkarlıq və Azərbaycan xalq musiqisinin əsasları siniflərinin tələbəsi olub. 1938-40-cı illərdə Pyotr Çaykovski adına Moskva Dövlət Konservatoriyasında bəstəkarlıq fakültəsində təhsil alıb. 1941-ci ildə Bakıya qayıdan bəstəkar Azərbaycan Dövlət Filarmoniyasının bədii rəhbəri, 1944-cü ildə isə Azərbaycan Bəstəkarlar İttifaqının idarə heyətinin sədrinin müavini vəzifəsində çalışıb. O, Cövdət Hacıyev ilə birlikdə yazdığı Vətən operasına görə SSRİ Dövlət Mükafatı laureatı olub və əməkdə igidliyinə görə medalı ilə mükafatlandırılıb. Leyli və Məcnun simfonik poemasına görə də Dövlət Mükafatı laureatı olan Qara Qarayev 1949-53-cü illərdə Azərbaycan Dövlət Konservatoriyasının direktoru olub. Bəstəkar Bir Məhəlləli İki Oğlan filminin musiqisinə görə 1-ci Ümumittifaq Sovet Filmləri Festivalının qalibi adını alıb. 1958-ci ildə Azərbaycan SSR xalq artisti, 1959-cu ildə isə SSR xalq artisti adlarına layiq görülüb. 1965-ci ildə Antoni və Kleopatra tamaşasına yazdığı musiqiyə görə Mirzə Fətəli Axundov adına mükafatına, 1967-ci ildə yazdığı İldırımlı Yollarla baletinə görə Lenin mükafatı və ordeninə, 1971-ci ildə Oktyabr İnqilabı ordeninə layiq görülüb. 7 ildən sonra isə bəstəkar sosialist əməyi qəhrəmanı adını alıb. Bundan başqa o, Zərifli operasının, 7 Gözəl, Leyli və Məcnun, Don Kixot baletlərinin, Azərbaycan musiqisi üçün yeni olan Çılğın Qaskonyalı müziklinin, Könül mahnısı, Sevinç mahnısı, kantatalarının və Dostluq himninin müəllifidir. Azərbaycan mədəniyyətinin ən görkəmli nümayəndələrindən biri olan Qara Qarayev, həmçinin Azərbaycan musiqisinin tədqiqinə aid məqalələr dərc etdirib. Onun həyat və yaradıcılığından bəhs edən Bu Həqiqətin Səsidir, Qara Qarayev, Duvağa Bürünmüş Xiffət sənədli filmləri çəkilib. 1982-ci il mayın 13-də Moskva şəhərində dünyasını dəyişən görkəmli bəstəkar Bakıda dəfn olunub. Bakıda Qara Qarayevin yaşadığı evin yaxınlığında onun abidəsi ucaldılıb. Azərbaycan musiqi mədəniyyətini dünyaya tanıtdıran bəstəkarımızın adına Prospekt metro stansiyası İncəsənət Məktəbi var. Həmçinin Dövlət Kamera Orkestri də Qara Qarayevin adını daşıyır.